Əziz vətəndaş kanal izləyiciləri, növbəti bir gündə hamınızı salamlayırıq. Bugün sizə Memar Əcəmi metrosuna 7-8 dəqiqəlik piyada məsafəsində bir mənzili təqdim edəcək ki, mənzilimiz qanuni 2 otaqlı və 5 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir, orta blokdadır. Qazımız, suyumuz, işığımız hamısı daim edir, sənədimiz çıxarışdır. Mənzilimiz əşyalar və texnikalar ilə birlikdə satışa təqdim olunur. Hal-hazırda qonaq otağımızdayıq. Qonaq otağımıza lazım olan bütün avadanlıqlarımız və texnikalarımız mənzildə qalacaqdır. İstilik sistemimiz mərkəzi istilik sistemidir ki, qışda heç bir əlavə xərçəng tələb etmədən mənzilin istiliyini təmin edə biləcəksiniz. Mənzilimizin mətbəxinə keçilir adıq. Qanuni mətbəximizdir burada. Mənzildə yalnız mətbəxdə gördüyümüz soyucu çıxacaq ki, bu da ev sahibinin özünün şəxsi əşyasıdır və digər bütün əşyalar isə mənzildə qalacaqdır. Bu mənzil belə deyək ki, digər fransız layihəli binalardan tamamilə fərqlidir. Ölçüsü nisbətən digərlərindən 5 kvadrat ölçüdə artıqdır. Qanuni 2 otaqdır, orta blokda yerləşir. 3-cü mikrorayon dairəsinə və Memar Əcəmi metrosuna da yaxın ərazidə yerləşməkdədir. Gördüyünüz kimi qonaq otağımızı və mətbəximizi sizə təqdim elədik. Döşəmə parketdir, çox keyfiyyətli parketdir. Mənzildə heç bir əlavə xərc tələb etmədən mənzilə daxil olub birbaşa yaşaya bilərsiniz. İndi isə sizə mənzilin giriş hissəsini təqdim edəcəm. Mənzilə giriş hissədən daxil olduqda solda sanitar qovşaqları bizi qarşılar və girişdə sağ tərəfdə qardrobumuz mövcuddur. Sanitar qovşaqlarımız ayrı-ayrıdır. Hər ikisində aksesuarlarımız da mövcuddur. Burada birinci sanitar qovşağımız yerləşir. Su, qaz, işıq daim edir. Əlavə olaraq da mənzildə 3 tonluq su çənimiz də mövcuddur ki, fövqəladə hal zamanı bu sudan istifadə edə bilərsiniz. Gördüyünüz kimi bir geniş hamamımız da vardır. Mənzilimiz infrastrukturla zəngin ərazidə yerləşir. Yaxınlığında məktəb, bağça və yaşayış obyektləri də fəaliyyət göstərməkdədir. Burada mənzilimizin yataq otağı yerləşir ki, yataq otağında da lazım olan bütün avadanlıqlarımız var. Yataq otağına daxil olurkən girişdə sağ və sol hissədə iki əlavə qardrob hissədə var. Onu da istəsəz gələcəkdə mənzilə qatıb mənzili rahatlıqla genişləndirə bilərsiniz. Mənzilin kosmetik təmiri son zamanlarda olmuşdur. Bateriyalar hamısı dəyişilib. Bütün otaqlarımızda döşəmə parketdir. Orta mənzildir, uqlavaya düşmür, metro və dayanacağa yaxındır. Mənzilin qiyməti 87 min manat başlanğıc qiymətdir. Real alıcıya endirim olunacaqdır. Mənzil haqqında bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Hörmətlə, Reka Əmlak.